Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Haber verdiğimiz kimi müğənni bəstəkar Rəhim Rəhimli gecə saatlarında dünyasını dəyişib. Onunla vidalaşmağa gələn xalq artisti Agün Kazımova mərhumun nəşi üstündə göz yaşı töküb. Müğənni Rəhim Rəhimlinin anası Frəngiz xanımı qucaqlayaraq ona təsəlli verib. Axşam az lenti aldığı həmin görüntüləri təqdim edir.